Salam. Bu gün ağac və aralıqlar mövzusu üzərində işləyək. Birinci izahımı verəy ağac və aralıqlar mövzusu üzrə. Məsələn, biz 2 3 ağac çəkək. Baxıram, mənim 3 ağacım. Ağac çəkə bilərsiz nöqtə deyə bilər, dirək deyə bilə, fərqi yoxdur. Nəyi fikr verməliyik? Biz 3 dənə ağac çəksə, bu A 3 ağacımın neçədən arası olur? Bu bir ara, bu bir ara. Deməli, 3 ağacın neçə arası var? iç arası. Məsələn, mən 4 dənə nöqtə qoysam. Baxın, bu 4 nöqtənin iç arası var. 1 2 3 düzdür. 4 dənə nöqtə qoysam neçə arası var bunun? 3 arası var. Deməli biz buradan nə nəticəyə gəlirik? Araların sayı həmişə verilən ağacdan, dirəkdən, nöqtədən Bir vahid azdır. Yəni mən ağacın sayından biri çıxıb həmişə onun arasını taparam. Məsələn belə bir sədə misal versin mənə. Mənə desin ki, mənim 10 metrlik bir yolum var. 5 metr ara ilə neçə ağac əkərəm? Deməli 10 metr yolum var. Mən onu neçəyə bölürəm? 5-ə. Neçə eləyir? 2, düzdür? Deməli mən burada 5 metr arayla neçə ağac əkə bilərəm? 2 alındı, düzdür? Gəlin baxaq. 10 metri bölək 5 metr arıya. Aha, bu da 5 metr, bu da 5 metr, düzdür? Gəlin də ağaclarımızı çəkək. Bu 1, bu 2, bu da 3. Deməli mənim neçə arım olmuşdu? 2 arım, düzdür? Məndən ağacı istəyir. Aranın üzərinə bir cəlib nə etə bilər mən ağacımın sayını? Bunun da səbəbi nədir? E, düz yola çəkəndə heç bir zaman bu birinci ağaç sayılmır. Amma mənə desəcək kvadratın ya düzbucaqlının ya üçbucağın fərqində tərəfinə ağaç əkildi. Onda bu üzərinə biri əlavə etmirik. Onun da səbəbi bu başda əkdiyimiz ağac da sonda gəlib əkdiyimiz ağac üst, -üst, üst üstə düşür. Ona görə biz artıq üzərinə bir əlavə etmirik. Digərin məsələlərə baxaq burada. deyir ki 222-ci. Uzunluğu 100 metr olan düz bir yolun bir tərəfinə 4 metr aralıqla neçə elektrik dirəyi basdırıb basdırmoqla? Uzunluğu 100 metrdir, düzdür? 4 metr aralıqla. Mən deyir neçə ağac əkmək olar? 100 metri 4 metrə böldüm, neçə elədi? 25. Mənim 25 aram var. Məndən nəyi istəyir? Dirəyin sayı. Tez üzərinə 1 əlavə eləyəcəm. Neçə eləyəcək? 26. Digərinə baxaq. 223 200 metrlik bir yolda hər 4 metrdən bir bir ağac əkilmişdir. Yolun bir tərəfinə neçə ağac əkiləcək? 200 metri bölürəm neçə metrə? 4 metrə. Neçə eləyir? 200-ü 4-ə bölsəm 50. Bunun 50 arası var. Bəs məndən ağaz istəyir axı. Üzərinə bir cələy dey. Eləyəcək 50. Bir. Biz nə dedik? Aranın üzərinə bir cələndə həmişə ağacımızın sayını tapırıq. Keçək 224-cü tapşırıq. Baxaq 224-ə. Tərəfi 1 metr 60 santimetr olan, bərabər tərəfli üçbucağın perimetri boyunca 40 santimetr aralıqla neçə nöqtə götürmək olar? Tərəfi 1 metr 60 santimetrdir, düzdür? Bu mənim üçbucağımdır. Bərabər tərəflidir. 1 metr 60 santimetr, yəni bu da 160-dır. Bu da 160-dır. Bu da 160'dır. Düzdür. Bunun ətrafında mən deyir 40 santimetr aralıqla neçə nöqtə götürmək olar? Deməli tərəfi 160'dır yazdım. 40 santimetr aralıqla. Mən bayaq sizə dedim ki, üçbucaq olsun, kvadrat olsun, fərqi yoxdur. Bunların perimetri üzərinə nöqtə götürməkdirsə, arasını da versə heç vaxt üzərinə bir əlavə etmirik. Çünki başda əkdiyim mağazda bir-bir ağac əkib sonda həçdim ağac üz bir-birinin üstünə düşür. Onun üçün 160-ı vururam 3-ə. Mən birinci üçbucaqımın perimetrini tapıram. Nəticə eləyir? 480. 480-i də böləcəm. Neçə santimetr aralıqlı əkir? 40 santimetr aralıqlı. Nəticə eləyəcək? 12. Üzərinə bir əlavə etmək lazım? Deyil. Əl 12 arası varsa, 12 də nöqtəsi var. Gəlin bir e, sadəsinin üzərində göstərək. Bunun üzərində gəlin nöqtə qeyd eləyək. Tutaq ki, bu hər tərəfində bir nöqtə qeyd eləyək. A, ah, neçə nöqtə oldu? 1 2 3 4 5 6. Düzdür? Gəlin arasına baxaq. 1 2 3 4 5 6. Üç bucağa, kvadratə, düzbucaqlıya hamsü üçün bu keçərlidir. Bu perimeter üzərində verilsə, neçə nöqtə varsa onun bir-o qədər də arası var. 225-ə baxaq. Düz xətt üzərində eyni məsafədə nöqtələr götürülmüşdür. 3-cü nöqtə, e, nöqtə arasındakı məsafə 6 3 nöqtə arasındakı məsafə 6 sm olarsa, 8 nöqtə arasındakı məsafə nə qədər olar? 3 nöqtə deyir, düzdür? 3 nöqtə. Biz bilirik ki, 3 nöqtəmizin neçə arası var? 2 arası. 3 nöqtə arasındakı məsafə 6 santimetrdir. Düzdür? Yəni ikisinin arası 6 santimetrdirsə, birinin arası neçə olar? Yəni ikisi bir dəqiqə. Hə, 3 nöqtə arası 6 santimetrdirsə, bunun bir arası neçə olar? 3 santimetr. Düzdür? Yəni altını bölərik ikiyə, neçə eləyə? 3 santimetr. Sonra mənə deyir ki, 8 nöqtə arası neçə məsafədir? 8 nöqtənin neçə arası var? 7 arası. 7-ni 3-ə vururam. Nəticə eləyir? 21 sm. Yəni B bəndidir. 3 nöqtə varsa, nöqtə verdir, tez aranıya keçirəm. Aro olur 2, düzdür? 6-nı 2-yə bölürəm. Tapıram ki, 2 nöqtə arası 3 sm-dir. Onda 2 nöqtə arası 3 sm-dirsə, 7 nöqtə arası nə qədərdir? Olacaq 21 sm. 226-ya keçək. Baxaq. Tərəfi 48 sm olan, bərabər tərəfli üçbucağın perimetri boyunca 16 sm aralıqla neçə nöqtə qoyulmuşdur? Deməli, biz e, bərabər tərəfli üçbucaq deyirik. Bərabər tərəfli üçbucağımızı yenə çəkək. Tərəfi 48 sm-dir, düzdür? Hər tərəf 48. Mən tez 48-i vuracağam 3-ə. Perimetri mi tapmalıyam? Düzdür? 48-i 3-ə vursaq eləyər 144. Baxaq, bizə deyir ki, 16 santimetr aralıqla neçə nöqtə qoymoğlar? Mən perimetri 144-ü böləcəm 16-ya. Neçə el yar 9. Bunun 9 arası varsa, elə neçə dənədə nöqtəsi var? 9 dənədə nöqtəsi var. Olur bəbə. Keçək 227-yə. Nə deyirdik biz? Düz xətt üzərində bərabər məsafədə nöqtələr götürülmüşdür. 4 nöqtə arasındakı məsafə 12 sm olarsa, 7 nöqtə arasındakı məsafə nə qədərdir? Tənasib cümlə də qurmaq olar uşaqlar. Tənasib cümlə də bunu qurmaq olar. 4 nöqtə arasındakı məsafə 12-dir. 4 nöqtənin neçə arası var? 3 arası. Deməli 3 ara 12 sm-dirsə, 7 nöqtənin neçə arası var? 6 ara. Neçə sm olar? Biz burada 12-ni 3-ə bölərik, 4. 4-ü də 6-ya vurarıq, 24 eləyir. Ya da 6-nı vuraram 12-yə, bölərəm 3-ə. Deməli, cavabımız nəçə olacaq? 6 * 12 / 3 eliyəcək 24 santimetr. Yəni bir aranı tapıram. Mənim bir aram 4 santimetrdirsə, 6 aram neçə santimetrdir? 24. Tənasıplıqla da qura bilərik, həll edə bilərik. 228-ə keçək. Bərabərtərəfli üçbucağın bir tərəfində 15 santimetr aralıqla 5 nöqtə qoyulmuşdur. Bu üçbucağın perimetrini hesabla. 15 santimetr aralıqla 5 nöqtə qoyulubsa, 5 nöqtənin neçə arası var? 4 arası var, düzdür? Bu, bu mənim bərabərtərəfli üçbucağımdır. Həm belə hələ şəkil üzərində işləyək, sizin üçün daha aydın olsun. Deməli, bir tərəfi üzərində 5 dənə nöqtə qoyulsa, 5 nöqtənin arası soruşulacaq. 4. 5 nöqtəni qoyun, baxın. Aha, 5 nöqtə. Baxın, neçə ara var? 4 ara. Onda mən 15-i vuraram 4-ə neçə eləyər? 60. Bir tərəfi qonun 60-dırsa, digər tərəfləri də 60-dır. Düzdür? 60-u da vuraram 3-ə neçə eləyər? 180 olar. D bəndidir. 229-a baxaq. metr uzunluğunda yolun hər iki tərəfi boyunca bərabər aralıqla cəmi 52 ağac əkilmişdir. 3-cü ağacla 8-ci ağac arasındakı məsafə nə qədərdir? 1. Biz nəyə fikir verməliyik burda? Yolun hər iki tərəfi boyunca ağac əkir, ona fikir verməliyik biz. Mən 52-ni bölərəm 2-yə yolun bir tərəfini tapıram. Çünki yolun hər iki tərəfinə 52 ağac əkibsə, mən birinci tapım görüm yolun bir tərəfinə neçə ağac əkibdi? 26 ağac, düzdür? Bu 26 ağacın neçə arası var? Siz birini çıxıram eləyir. Neçə arası var? 25 arası var. İndi mən 120 metr uzunluqlu e, deyil, demirdi. Mənim nə qədər uzunluğum var? 100 metrdir. 100 metri bülerəm 25-ə. Deməli bir aram neçə metr olacaq? 4 metr. Mən tapdım ki, mənim yolumun bir arası, yəni 2 e, ağac arası məsafəm nəçədir? 4 metr. Sonra deyir ki, 3-cü ağacla 8-ci ağac arasındakı məsafə. Bir də bunu yaddımızda saxlaq. Verər mənə 2-ci ağacla 5-ci ağac, 4-cü ağacla 10-cu ağac. Arasını necə tapıram? 3-cü ağacla 8-ci ağac demir, çıxacağıq 5 arası olacaq. Gəlin bunu da şəkil üzərində göstərək. 8 ağaç çəkək. 1 2 3 4 5 6 7 8. Bu üçüncü ağaç, bu da 8-ci ağaç. Baxaq neçə arası var? 1 2 3 4 5. Elə biz üçüncü ağaçla 8-ci ağaç demirik. 8-dən 3-ü çıxıram. Deməli neçə arası var bunun? 5 arası. Deməli bir arada neçə metrdir? 4 metr deyil. Onda 5-i də vuraram 4-ə neçə eləyəcək? 20 metr. Cavabımız olacaq. A. Sonra 230-a baxaq. Tərəfi 24, 36, 48 sm olan üçbucaq formasına bağan ətrafına bərabər -bər aralıqla ən azı neçə ağac əkmək olar. Buna da fikir verək. Bizə deyir ki, üçbucaq verilib də, düzdür? Üçbucağımızı çəkək. Deməli bir tərəfi 24-dür, bir tərəfi 36-dır, bir tərəfdə 48-dir. Mənə deyir ki, mən burada ən azı neçə ağac əkməliyəm və bir də bir fikir verək ki, bərabər aralıqla deyir. Yəni mən 24, 36 və 48 üçün ən böyük bir ortaq bölən tapmalıyəm ki, hamısında ara eyni versin. Niyə ən böyüğünü götürürəm? Çünki ən az neçə ağac əkməkdir. Ən çox neçə ağac əkmək desəydi? Ən içtiyi bölən tapardı. Mən də düşünürəm ki, 24, 36, 48-in ən böyük ortaq bölən 12 olar, da, düzdür? 24-ü 12-yə bölsəm 2 eləyər. 36-nı 12-yə bölsəm 3 eləyər. 48-i 12-yə bölsəm neçə eləyər? 4. Bərabər aralıqla dediyi üçün belə edirik. Baxın, bura da 12, 12 olacaq. Çünki hamısının aralığı bərabər olmalıdır. 36-da 12, 12 eləsəm neçə ağac olacaq? 12, 12, 12. Bu səçici də 12, 12, 12 palyaq 4 dənə olur, düzdür? 12, 12, 12, 10. Fikir verin, hamısının arası bərabər -bər oldu, düzdür? Deyir, neçə, ən azı neçə ağac əkə bilərəm? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Deməli, ən azı neçə ağac əkə bilərəm mən? 9 ağac əkə bilərəm. Bir daha deyirəm. Tərəflər üçün ən böyük ortaq bölən tapırıq ki, mənim aralarım üçündə də bərabər olsun. Deməli olur B bəndidir. 231. Bank qarşısında növbə gözləyən 9 nəfər 2 metr e, sosial məsafə saxlamaqla bir cərgədə növbə gözləyir. Bu cərgənin uzunluğunu tapın. Deməli 9 nəfər 2 metr sosial məsafə saxlamaqla cərgədə gözləyir, düzdür? 9 nəfər durubsa bunun neçə arası var? 8 arası var, düzdür? 8-i 2-yə vururam neçə edir? 16 metr. Deməli bu cərgənin uzunluğu nə olacaq? 16 metr. Ən sadə məsələ. D b-ndir. 232-yə baxaq. Qələbə günü hər 4 saniyədən bir yayılıma atəşi oldu. Cəmi 8 yayıldı maətəş olduysa, atəş feşanlıq neçə saniyə davam elədi? Deməli hər 4 saniyədən bir atəş açılır, düzdür? 8 atəş atması üçün bizə neçə ara lazımdır? 7 ara. Onda 7-ni də vuraram 4-ə. Neçə elə? 28. Cavabındır. 30-a baxaq, 230-a. Həkim xəstə 4 dərman yazaraq hər 3 saatdan bir qəbul etməsini istədi. Xəstənin bu həbləri qəbul etməsi neçə saat çəkəcək? Deməli, 4 dənə dərman yazıb, düzdür? Hər 3 saatdan da bir qəbul eləməli də bunu. Onda bir dəqiqə. Hə? hə, 4 dərman yazıb də həkim, düzdür? 4 dənə mə'əmlimdə dərmanım var və bunu 3 saatdan bir qəbul eləməli. Yəni birinci dərmanı içdi, 3 saat keçəcək ikinci dərmanı, 3 saat keçəcək üçüncü dərmanı, 3 üç saat keçəcək axırıncı dərmanı içməli. Düzdür? Onda mən 3-ü vuraram 3-ə. Nə iç eləyəcək? 9. Üçü dörd dərməndən arasında, dörd dərmən işmək üçün üç dənə ara lazımdı mənə. 3-ü 3-ə vuraraq mənə 9 saat lazımdı. Yəni də bənd. Sonra 234-ə keçək. Aha. Perimetri 45 metr olan bir bağın ətrafına hər 5 metrdən bir üç ağac əkdilər. Cəmi neçə ağac əkdilər? Deməli yenə bağın perimeterindən verir. Yəni burada aranın üzərinə bir-bir ağacçı tapmağa ehtiyac yoxdur. Mənim neçə metrdə bağımın perimeteri 45 metr. Neçə metrdən bir ağac çəkirəm? 5 metrdən bir. Düzdür? Neçə eləyəcək? 9. Mənə 9 ağac lazım idi. Amma hər arada hər 5 metrdən bir bir ağac çəkməyib. Neçə ağac çəkir? 3 ağac. Onda 9-u da 3-ə vuraraq neçə eləyə? 27. Bir də deyim, perimeter məsələləri veriləndə bölürük aranı tapırağa, üzərinə bir-gəlib ağacı tapmağa ehtiyac yoxdur. Perimeter məsələlərində üçbucaqda, kvadratda, düzbucaqlıda ara ə, həmin o ağacın nöqtənin, dirəyin sayına bərabər. 235-ə keçək. 11 uşaq əllələ tutub bir zərgə düzdülər. İki uşaq arasındakı məsafə 80 santimetrlə. Onlarsa Bu çərgənin uzunluğunu tap. Deməli 11 uşaq hələ-hələ durub, düzdür? Onda 11 uşağın neçə arası var? 10 arası. Mənim bir aram 80 santimetrdirsə, 10 aram neçə santimetr olar? 800 santimetr. Yəni 8 metr. Düzgün cavab B bəndidir. Keçək 236-ya. 236. 236. Baxaq. Bərabər tərəflid üçbucağın bir tərəfində 20 santimetr aralıqla 6 nöqtə qeyd olunmuşdur. Üçbucağın perimetrini tap. Bu bərabər tərəflid üçbucağımdır, düzdür? Ağar bir tərəfində 6 nöqtə qeyd olunubsa, bunun neçə arası var 6 nöqtənin? 5 arası var, düzdür? Gəlin çəkə-çəkə edək işləyək. 1 2 3 4 5 6 nöqtən qeyd elədim. Neçə aram oldu? 5 arı. Hər arada 20 santimetr olsa, mən 5i 20-yə vuracağam. Nəçə eləyəcək? 100 santimetr. Deməli bərabər tərəfli üçbucaqımın bir tərəfi 100, digər tərəfi də 100, onda burada 100. Düzdür? Ümumi perimetrin istəyəcək. Nəçə eləyəcək? 300 santimetr, yəni 3 metr. 237-yə baxaq. Uzunluğu 70 metr, eni 48 metr olan düzbucaqlı şəkildə ə sahənin kenarı ilə 8 metr aralıqda neçə ağac əkmək olar. Düzbucaqlı deyirsə, mən düzbucaqlımın mütləq perimetrinə çəkməliyəm də üçü qıraqlar nə keçəcək. Eni 48, uzunluğu 70-dir. Mən tez düzbucaqlımın perimetrinə tapıram. Bunun üçün eni ilə uzunluğunu toplayıb vururam 2-yə. Bu da verəcək 240. Bu eləyər 120, 2-yə də vursam nəticə eləyər 240 sm. Mənə deyir ki, 8 metr aralıqla neçə ağac əkmək olar? 240-ı da böləcək neçiyə? 8-ə. Eləyəc 30. Yenə deyirəm, düzbucaqlıdır. 30 bunun həm arasıdır, həm də ağacının sayıdır. Üzərinə birələv etmə ehtiyac yoxdur. Yə düzgün cavab olur D bəndidir. 238-ə baxaq. 238-də nə deyir? İndi məsafə ilə basdırılmış. 4 dirək arasında məsafə 15 metr olarsa, 9 dirək arasındakı məsafə neçə metr olur? 4 dirəyin neçə arası var? 3 arası var. Onda 15-i bölərəm 3-ə, bərabərdir 5. Mənim demə bir aram neçədir? 5 metr. 9 dirək arasındakı məsafəni istəyir. 9 dirəyin neçə arası var? 8. Onda 8-i də 5-ə vuraram, neçə edir? 40 metr. Və ya tənasüblə qura bilərik. 3 dirəyin, 4 dirəyin 3 arası var. Əgər 3 ara 15 metrdirsə, 8 ara neçə metrdir? X-də qoya bilərik. Eyni burdan da x-i tapacağam. 8 15-ə vurub böləcəm 3-ə. Cavab eləyəcək 40 metr. Yəni həm tənasüblə, həm də bu yolla həll eləyə bilərik. 239-a baxaq. 120 metr uzunluğunda düz bir yolun hər iki tərəfinə 5 metr aralıqla neçə şam ağacı əkmək olar? Mən birinci 120-ni bölərəm 5-ə. Eləyər neçə? 24. Mənim 24 aram var. Məndən ağacı istəyir. Üstünə bir cərl. Neçə eləyir? 25 ağac. Amma cavab 25 deyil. Niyə? Bu yolun hər iki tərəfinə ağac əkəcək. Bu yoldu, hər iki tərəfinə ağac əcəcək. Mən bura 25 ağac əcəctim, sonra bura da 25 ağac əcəcməliyəm, düzdür? Ümumiyyəti neçə ağacım olacaq? 50 ağac. Yəni yolun bir tərəfinə və hər iki tərəfinə dedik desə, buna diqqətli fikri vermək lazımdır. Düzgün cavab olur C bəndi. 340-a baxaq. 60 metr uzunluğunda düz bir yolun hər iki tərəfinə eyni məsafə ilə cəmi 82 ağac əkilmişdir. Yolun bir tərəfində olan 4-cü ağacda 11-ci ağac arasındakı məsafəni tap. Deməli mənim yolumun uzunluğu nəcedir? 160 metr. Hər iki tərəfə eyni məsafə ilə cəmi 82 ağac əkilib. Hər iki tərəfə 82 ağac əkilibsə mən 82-ni bölməliyəm 2-yə. Tapım görüm yolun bir tərəfinə neçə ağac əkilib? 41 ağac əkilib. Düzdür? Gə bir ağacın neçə arası var? 40 arası var. Dəqiq. 40 arası var. Aha. İndi mənim 160 metr yolum var. 160 metri bölürəm 40-a görüb. İki ağac arası, yəni bir aram neçədir? 4 metr. Demə bu neçədir? Bir aram. Demə mən bir aram oldu 4 metr. İndi deyir 4-cü ağacla 11-ci ağac arası. Tez 11-dən 4-ü çıxıram. Neçə ara eləyir? 7 ara. Bağaqda sizə dedim ki, 3-cü ağazda 7-ci ağaz dedi, 5-ci ağazda 11-ci ağaz dedi, fərq yoxdur, çıxın. Elə o bizim aramız eləyir. 11-dən 4-ü çıxdım, 7 ara. 1 aramda 4 metr olduğuna görə, 7 aramda nəçi olar? 7-ni 4-ə vuraq eləyər. 28 metr. 241-ə baxaq. 96 metr uzunluğunda olan düz bir yolun Bir tərəfinə eyni aralıqla 33 dirək basdırılmışdır. Bu yolun hər iki tərəfinə bərbər -bər aralıqla cəmi 50 dirək basdırmaq üçün 2 dərəcə arasındakı məsafəni nə qədər artırmaq lazımdır? Deməli biz 33 dirək basdırırıq da, düzdür? Mən tez de onun arasını tapmalıyam. Deməli 33 dirəkdirsə, bunun neçə arası var? 32 arası var. Yazdım 32 arı. Mən indi 96 metri Büləncəm 32-yə. Görün mənim bir e, aram nə qədər? Yəni iki ağacın arası nə qədərdir? İki dirəyin arası. Eliyər 3. Yazıram bura 1 ara. Deməli mənim bir aram oldu 3 metr. İndi ikincisinə baxaq. İndi deyir 50 dirək basdırmaq üçün deyir bu yolun hər iki tərəfinə bərabər aralıqla 50 dirək. Hər iki tərəfə deyirsə mən birinci tezəlliyi 2-yə bölürəm 25. Deməli bir tərəfə 25 ağac çəkmişəm. Birini çıxıram. İtarası var, 24 arası. Onda 96-nı da bölərəm 24-ə. Necə elə 4 1 ara. Deməli 1 ağac iki ağac arasındakı məsafəm oldu burada 4. 1 aram 4-dür. Deyir, e, məsafəni nə qədər artırmaq lazımdır? Əvvəl 3 metr idi. İndi neçə oldu? 4 metr. Nə qədər artırmalıyam mən? Əlbəttə ki 1 metr. Yəni dəbən 340. Bərabər yan üçbucaq şəklində olan sahənin bir tərəfi digər tərəfinin 5 qatının yarısına bərabərdir. Deməli bizə verilir bərabər yanlı üçbucaq. Bu bizim bərabər yanlı üçbucağımız. Mə deyir bir tərəfi digər tərəfinin 5 qatının yarısına. Bir tərəfə x qoysam, bu bir tərəfə 5x/2 qoyaram da. Yarısı deyir axı, 5-in yarısı. Bu da bizə verər 2.5x-də, düzdür? 5-i 2-yə bölsəm 2.5-i. Bərabər yanla olduğu üçün bura da 2.5-də, bura da 2.5x-dir. Yazdım. Perimetri də 180-dir. İndi mən bunun tərəflərini bilməliyəm, düzdür? Tənliklə işləyək. 2.5x + 2.5x + x = 180. Bu dey eləyər mənə. 2.5 3.5 5x isinə də 1x 6x = 180. X də bərabərdir 30 eləyər. Düzdür. Deməli bərbər yanlıqcağımın oturacağı 30 30 metrdir. Yan tərəfləri 30 2.5-ə vursaq 75 metr eləyər. Bura da 75 metrdir. İndi deyir ki, bu sahənin perimeter boyunca ən azı neçə ağa çəkməyə var. Tərəflər neçədir? 75, 75, 30. Yenə ən ağan, ən az deyirsə və bərabər aralıqla deyirsə, hər üçünə ən böyük ortaq bölən götürürəm ki, mən 15 götürərəm. 75 15-ə bölsəm 5. 75 15-ə, 5, 30-u 15-ə bölsəm neçə eləyic? 2. Deməli, burada 2 arım var. Burada neçə arım var? 5 arım. 1, 2, 3 4 5 eyni ilə də burada 1 2 3 4 5 arım var. Düzdür? İndi mənə deyir neçə ağac əkərəm? 1 2 3 4 5 6 7 8 9 10 11 12. Neçə ağac əkə bilərəm? 12 ağac əkə bilərəm. Eyni məsafədə deyir və ən azı deyirsə ə, hər tərəfin özü üçün ən böyük böləni tapıb həll edirik. Keçən 243-cü tapşırığı 243-cü tapşırıqda deyir ki, həyətin kənarlarını 55 santimetr məsafə ilə 80 ağac əkildi. Bu həyətin perimetri neçə metrdir? Həyətin perimetrinə istəyir, düzdür? Nə qədər məsafə varsa, deməli o qədər də ağac əkibdi. Onda mən 55-i vuracağam elə 80-ə. O deyə 0, 0, 4400 santimetr. Bu da bərabərdir 44 metr.